Səssiz gözlər danışar min sir, gecənin içində gizlənər bir fikir. Baxışlarında fırtına sözlər dilsiz, qaranlıq içində nurun sən təkiz. Ürəyimə enən gözlərin çuxuru, sükutla açılar hər düşüncə qapısı. Bir baxışla yazılır həyatın şeiri, zaman dayanır keçir bir an sukutu. Mən qışqırıram içində səssizcə, sən baxırsan anlayırsan hər kəlmə. Səssizliyində səs var o qədər ki, sanki ruhumun qəfəsini kəsib bitir. Hər göz qırpımın dərinliyində keçmişin kölgəsi, gələcəyin diksinməsi. Bir baxışla yıxılır divarlar, sənə baxmaq özümü oxumaqdır az qala. Sözsüz cümlələrin müəllifisən sən, gözlərinlə yazırsan qaranlıqdan sənət. Susmaq bəzən bağırmaq kimidir, gözlərin danışır, mən isə səni dinləyirəm. Yuxularıma düşür o səssiz parıltı, sanki kainatın unudulmuş yazısı. Səni görəndə vaxt dayanır, sən Tanrının ilhamla yaratdığı baxışdan. Əllərim titriyir sənin gözlərinə baxanda, orada nələr var, fəlakət yoxsa bahar? Bəlkə də hər şey bir yanılmadır, amma baxışlarınla içimdə yer var. Səssizliyində fısıldayır həyat, sanki sənin gözlərin açır kainatı. Sən səhv nəsdir, sadəcə sən. Hər şeyin cavabı baxışlarındadır bəlkə də. Gözlərin bir qapı digər aləmə, orada nə gizlənir, qaranlıq ya da mərhəmət? Baxışlarınla ruhumda səs alırsan, səssiz gözlərinlə məni dağlayırsan. Son dəfə bax, bu sükutdan doğulmuşam, sənin gözlərinlə özümü yoğurmuşam. Sözlər yoxdur, amma səni anlayıram, səssiz gözlərində mən yaşayıram.